Selamlar. Yeni bir günde hoş gördük her birinizi. Yine səhər uyanmışıq tezdən. İlyas'ı aparıram. Bugün məktəbdə onların ekskursiyaları var. Ekskursiya kimi müəllim onları xrama çizgiyə aparasdı. Biz de dedik İlyas da getsin. Həm dünya görüşü açsın. Uşaqlardan da alaqa almasın. İndi onu məktəbə yola saldım, qayıdıram evə, səhər tezdəndir, amma necə də həyat qaynayır Moskvada. Və bir də mən bu həyatın qarışıqlığında əlində çitinə limon evə qayıdıram. 3 saat sonra yenidən məktəbdə olmalıyam, o vaxta kimi dedim qış paltarlarına çıxarım, havada yaxşı soyuq var. Uşaqların papaq şərtlərini yığış eləyim, sonra qaydım İlyasın dalınca. Çeçən qış yuxarı qoymuşdum. Bu İlyasın Meksika rəqsi üçün aldığım papaq idi, baxdı baxdı. Yuxarıdan düşürürəm. Onları aşağı ayırt eləyib qoyaslayan, əyinlərinə yarayan, yaramayan. Ciymədikləri nə varsa qırağa qoyaram yəqin ki. Elə bu şkafa yığıram, bu gözə. Çeçeninci qutularımdır. İndi nazik tapaqlar var, çepkalar var içində. Onları götürəsəyəm içərisindən. Amma bu elə şkafın içərisində yarısı mənim paltarlarımdır. Soyuq havalar üçün jaketdir, kardigandır. Yenə onları qatlayıb bir qıraqdan qoyuram. Baxma, belə təhkimək olmasa da yağışlı havalarda ya da maşından harasa gedəndə yoxsa da kurtkaya çeşmək lazımdır, belə görürəm ki. Bu il Moskvaya soyuqlar tez gəldi, qış tez gəldi daha doğrusu. Bizdə bir qış fəslini keçirmək üçün bir kurtka kifayət eləmir. Mən yadıma gəlir ki, məsələn, Şəkidə qış gələndə bir kurtkamız olurdu, yaza kimi giyinirdik. Burada yağışlı havada bir şey, şaxtalı havada bir şey. Hətta əlcəklərə qədər su keçirməyən, isti saxlayan, olsun ayaqqabıları. Bir qış üçün bir uşağa azı iki kurtka, bir kombinizon lazımdır şaxtalı havada mütləq giyinməyə. Dəyişənə şərf lazımdır, papaqlar dəyişənə lazımdır. Çox çətin başa gəlir, bundan da qırağa bunların hamısını yığmağa da yer lazımdır çoxlu. Hələ ayaqqabları demirəm, büyünləm, yəqin ki çatmıram. Sabahdan da ayaqqabları yer yığış eləyərəm, tökərəm qış ayaqqablarını. Mən koridorda oturmuşam, dəhlizdə. Nəsə qaranlıq çəkdi telefon, ola bilər lampa şüşələrindən də zəifdir. Özümünkiləri də ayırıram, şərtlərimdir. Birisi köhnə papaqları var, amma banının çox sevdiyidir deyə ata bilmirəm heç şirə, onu da qaytarıb qoydum qutuya. Sonra bir şəkildə, haradasa bir köhnə videoda görür, başlayır ağlamağa ki, hanı mənim bu papağım, hanı mənim bu ayaqqabım. Öz qış paltarlarımı ayırıram, bunu özüm toxumuşdum milçəklə. Hərdən birdən örtürdüm, bir iki dəfə çox giyinmirəm papağa, beretka kimi. Özümüzünkiləri uşaqlardan ayrı yığıram, çünki çox da işlətmirik, əllə ki, Rəsullaha heç lazım olmur belə qalın papaq şər. Bir də mənim uşaqlarım yayda çepka giyinməyi çox sevirlər, onun görə belə çoxdur çepkaları, hərəsində bir iki dənə var, azı. Şallarımı da bir qırağa qatlayıb qoyuram. Bunlar ən çox işlətdiklərimdir. Belə çiynimə şal atmağı sevirəm. Payızda, palto ilə əsasda, şərf kimi. Çox sevirəm bu tərz. Ən çox da qış paltarı banunundur. Həm özünün, həm bacısından qalan, evin balacasıdır deyə. Ona təzə şey almaq çox vaxt ehtiyac olmur, özü aldırmasa. Bu da əlcəklərdir. Bunu cütləşdirib qoyaram yenə əlcək qutusuna. Mən uşaqlar üçün qotaslı papaqları çox sevirəm. Xoşuma gəlir ki, qotaslı papaq cinsinlər ilə özlərini də öyrətmişəm. Şirin görünürlər. Həmişə uşaqlarda rəngarəng paltarlara üstünlük verirəm. Onların uşaqlıq dünyaları kimi. Burada çoxunun qotazı ayrıdır, çünki onlar sökülürlər. Yuyanda qotazla bir yerdə yumruqçu qotazlar
batmasınlar, yəni paraşoklu isti suda heyf olmasınlar deyə. Bu birçi papağı da var ki, onları da daha geyinmir. Qırağa qoyduğum banının budur məsələn. Bütöv olan papağını geyinmir deyə. Mən balaca da öyləm ki, mən boğazlı papağa ötürsəm. Bu da köhnəlib, amma qumralını çox sevdiyi papağıdır. Bir dənə bu qış özümə təzə papaq lazımdır. Görürəm ki, uşaqlarınçı var. Nəysə, sizi belə yormaq istəmirəm. Bu tip işlərlə tez-tez yığışdırıram. Papaq şərfləri bir qutuya belə yığdım. Daha doğrusu şərflə əlcəkləri bir yığdım. Papaqları başqa yığdım. Bir də qızlar, banının belə kombinizonu var, qalındır, su keçirməzdir, çox sərfəli əlimdən tutur şaxtalı havada. Amma keçən il bu slime'ın üstündə oturub, bunun arxasına ləkə düşdü, daha təmizləyə bilmirəm. Nə qazınmaq mümkün deyil, yuyanda getmir. Yəni bunu nə atmaq istəmərəm, bu qışı da geyinərdi. Yəni, bunu nə tər çıxara bilərəm, bir ideyası olan varsa, xoş olardı işitmək. Yəni, həyifdir bu kurtqanı, həm çox əlimizdən tuturdu bu qışı. Bu da Banuşun kurtka şalvarıdır. Yaramır da, əyninə tez böyüdü. Bunu heç çox geyindirə bilmədim. Bir iki papaqlar da var. Onlarla bir yerdə qoyaram bir paçetə. Bizdə qrup var, ora qoyuruq. Qonşuların kim istəsə götürür. Və yaxud da bizdə uşaq evlərinə hər ay yığırlar pal-paltar. Bir çox təşkilatçı qonşu qızlar var. Onlar deyirlər ki, məsələn, kimin nə paltarı, ayaqqabısı, kitabı lazımsız, yəni işləndəsi, amma ona lazım olmayan bir əşyası varsa gətirsin, versin. Yığıb aparıb böyük maşından yükləyib aparırlar. Məncə çox yaxşı iş görürlər. Həm atılmamış olur, lazımı yerlərə çatır. Mən də belə bu qutuları bir qıraqdan yığdım, ortaya kombinizonlarını yığdım qalın həyətə düşəndə. Sağ tərəfdən də özümün paltarlarımı yığdım. Üstə də gödək qutqaları uşaqların pencəklərini astım. Belə. Gəldim, çatdım krama kilsəyə, İlyası götürməyə. Onlara da şəkillər açıblar, hələ də durur yaxşı. Yaxşı ki, bu soyuqa dururlar. Nə keçəkdir? Necə zəldir? Keçək ilər də gəlir amma. Svetofor yanda. Həyətindəyəm. İlyas Fəlhat, hadi görürüz. İlyas hatta. Kalakol çiftləri. İçərisində çeşmirəm. Bir neçə dəfə kilsədə olmuşam. Maraq üçün gəlmişəm. Kilsə deyəndə kilsə çirkıv sayılır. Buna xıram deyirlər, yəni məbəd. Bizim kimi ruslar da başlarına kasinka ilə
şalla girirlər içəri. Başa çıx daxil olunurlar. Girəndə də kres çəkirlər birinci. Mən aşağıda gözləyirdim. Sonra müəllim dedi ki, biz biraz da buradayıq. İstəyirsiniz gəlin yanımıza. Ya İlyas'ı aparın ya da dayanın bizlə. Dedim qalxım uşaqların yanına görüm nə eləyirlər içəridə. Qalxmışam, qapının qabağında durmuşam. Nəsə qapını açmağa ürək eləmirəm. Deyirəm görəsən düz gəlmişəm. Nə bilim içəri girsəm. Belə həyəcanlandım biraz. Biraz çəkiliş eləməyə çalışıram, amma yəni aşağıda çəkmirəm deyə sadəcə telefon əlimdə tutmuşam. Ona görə biraz effekt zəif alınıb, yəni tərpənir görüntü. Buna görə üzrlü sayın, düzgün olmazdı çünki kamera kimi tutub çəksəydim, sadəcə maraq üçün sizlə də paylaşım deyə. İlyas gəlin sinifinin uşaqlarıdır bunlar. İlyas da onların içərisindədir, göy kurtkalı. Onlara şam paylayır, keşiş mi deyim, kahin mi deyim, yəni düzünü bilmirəm, yalan deyəmərəm. Gedib gördüm, İlyas da şam yandırır, qoşulub uşaqlara. Mən də gətirib bir dənə şam verir. Bu da İlyasın müəlliməsidir. İlyas. İlyas, nə təşəkkürdü? Yaxşı. Nə qardınız? Pranikları üçün çəkdim. Baxın pranikları. Bax, bu. Я его называл Светослав. Он это махта. Светослав, есть такое имя? На Марахлы это христиандина? Ну да, мечты как появилось, чей череп стоит над запястьем Иисуса Христоса. Ну что такое? Объясните ли, зачем обычно в церкви зажигаются свечи? Не, я шам яндырлар, сен де яндырдын. Ну да, когда я сам дендема. Ne olur şam yandıranda? Ne dediler? Что бы красиво было это вот. Красиво. Что человек как лампа, он живет, а потухает, когда умирает. Что ты бишь такого? Она бедная. İnsan lampa kimi yaşayır, ama onun ruhu. Не понял. Ma pap şey verdi orada. Ne dediler ona? Çahin. Священник. Hocası. Anne, еще bu şey için. Ben de bilmedim. Har eleyim koydum çünkü. Anne, bilsin o şeyi bilir işim ben bildim. Когда мы зашли, там пахло вкусно. Вот. Я понюхал. İnsan şam kimi yaşayır, sonra da ruhu uçur, ha? O mənada. Ну что ты бишь такого? Бесе да башка чурды. Еще икона элемишти. Maraqlı olsun deyə İlyası bu günlərim seçkilərə görə dərs olmadı. Ata dedi, İlyas, ты пойдёшь туда для твоего кругозора. Ну как там? Ha, məlumat olsun Hristiyan dini haqqında da. Yəni Hristiyan olmasaq da, heç olmasa maraq üçün. Ну то бишь я бы я здесь буду Öğrenmək жить için. Ближайшие 8 лет. Я хоть что-то должен знать. Ha. Да, мам? Aha, indi biz hara getməliyik? Прикольно. Danışa danışa biz hara gəldik çıxdıq İlyas. Bizə o tərəf lazım idi. Nəysə buradan keçək. Xristiyanlarda üç cür bölünmə olur deyəsən, hə? Üç təriqət olur. Nətərçi bizdə müsəlmanlar bölünür. Pravoslav, katoliklər, protestantlar. Səhv edəməmizə. Üç cür olur. Aynen, katolik kimdir? Katoliklər, onlar papaya inananlardır. Papanı özlərin böyüyü hesab edirlər. Katoliklər daha çox Avropa ölkələrində olur məncə. Rusiyada ən çox pravoslavlardır, protestantlar. Aa, bu da ki. Neşə ölçüncü var idi? Olan arasında çox fərqlə bilmirəm, İlyas. Məsələn, onlar kristik çəkəndə, xaç çəkəndə biri sağdan sola, biri soldan sağa çəkir. Biri deyir ki, nə bilim,
birinde diyor melekleri işare edir. Pravoslavlarda deyilsin melekleri yada salır. Ve xaç çəkəndə sonra adətlərinə görə məsələn birində məsələn deyir ki, din xadimi ailə qura bilməz, amma o birisi təriqətdə deyir ki, ailə qura bilər. Nəsə o haqqında bir işdə baxmışam, unutmuşam, biraz çox yadımda da öyle. Bilə fərqlər var. Sonra nə bilir, məsələn birində deyir ki, ölmüş heyvanı, boğulub ölən heyvanın ətini yeməyə olar. Məsələn, o birisi təriqətdə deyir, olmaz. İlyasın bir çövünə baxca müəllimi var idi, Anastasiya Nikolayevna. İndi oyla tez-tez görüşürəm. Çox istədiyimiz bir adamdır, müəllimə kimi, yəni insan kimi. Tez-tez söhbətləşirəm, qabaqda söhbət düşdü. Deyirəm ki, bəs siz belə kilsiyə getməkdən danışdı, yaxın adamları dəfn olunurdu. Deyirəm, sən bəs hansındansan, katoliksən, pravoslavsan, sən? Deyir ki, mən pravoslavam. Deyirəm, bəs sizə görə fərqi var, sadəcə görə də sənə başqa bir insan katolikdirsə, ona münasibətin nətərdir? Mən çox təəccübləndirdi, deyir ki, ona tavan, yəni sənə danışsan, nəyim ki, katolikdir, sən müsəlmansan, hamı, bütün insanlar mənim gözümdə birdir. Çünki deyir, dinindən asılı olmayaraq, yəni bu xristiyanlıqda, müsəlmanlıqda bu dinləri nəzərdə tuturam. Bu disləri falan yox. Belə dinləri. Hamımızın Allahı birdir. Yəni, hamımız eyni Allaha inanırıq. Hamımız eyni Allaha ibadət edirik. Yəni, bu qədin. Çox hoşuma gəldi cavabı. Yəni ki, sən, odur, başqasıdır. Yəni, normal insan üçün onları seçmək olmaz insanları. Çünki hamımızın Allah, eyni bir Allahdan söhbətçidir. Sadəcə onlarda deyirək, biraz peyğəmbərlərini elə bil ki, bizim dildədirsək şərik qoşdular da, Allaha şərik kimi peyğəmbəri o dərəcəyə yüksəltdilər, Allahın oğlu dərəcəsinə, ona görə onları Quranda kafir adlandırdılar. Bu mövzuları çox çirməyim, məndən yaxşı bilənlər var. Belə məlumat, maraq üçün, söhbət üçün danışdım. Yəni ki, bir pravoslavın başqa din təbliğ eləyənlər haqqında olan fikrini sizə çatdırmaq istədim. İşimiz çoxdur, İlyas. Hələ mağazinə getməli yox. İlyasa kurtka lazımdır, ona baxasıyam. Keçən ildən axtardığım kurtkadır. Oradan da saat 2-də göz həkiminə zapisimiz var. Göz həkimi də İlyasa gözləri çox zəifləyib. Sizə müjdəli xəbər. Aynen, sən hiçbir hamıya deyərsin. Hamıya deyərsin. Niye? Sən sabah vlogda açqı taxanda deməyəsdilər ki, nə oldu İlyas, açqısız uşaq idi, indi açqı ilə gəzir. Ha. Gözlərinin uzaq görməsi çox zəifdir. Şübhələndik, çünki saat hızla baxanda belə baxırdı gözləri. Aparıb yoxlatdıq, mənfi 2, mənfi 1,5 göstərdi. Həkim deyib ki, gətirin, açqı yazaq. Bir də müalicə yazıb, kaplilər. Amma deyirəm ki, düzələsdə açqı ilə heç ümit vermədi ki, düzələsdə çox pis oldu. Dedi, yox, düzəlməyəsdi. 18 yaşına kimi linzadan açqıdan istifadə eləməlidir. Ondan sonra da operasiya ilə düzələ bilər. Çünki mənfisi böyükdür. Bilmirəm, yəni ürəyinizə bir ümit ki, düzələr. Səs oldu biraz, söndürüm burada. Həkimə gətirdim, dedim, mağazinə axşam baxarıq, paltara gözünü yoxlayır, dərəcəsini. Deyir, mənfi 2, bir gözlüdür, mənfi 1,5 biri. Ona uyğun eynək yazmalıdır, indi İlyasa. Bilmirik necə oldu. Ola bilər, həm çox kitab oxumağı sevəndi, həm də çox telefonla oynayan uşaqdır. Yəqin ki, hər biri təsir göstərdi. Məktəbə gedəndən sonra müəyyən vaxt özünü göstərdi bu da. Bugün sobada makaron hazırlayıram. 400 gram makaron. Makaron zapikankası. Makaronun sadə, dadlı, asan, belə gözə gəlimli, görü düşdü üsulunu hazırlayıram. Üzərinə ya toyuq əti, toyuğun döş əti, ya da ki, quzu əti yoxdursa, yəni yoxdursa, məsələn, toyuq əti var, işlətmirəm.
hamı yesdi deyə yoldaşıma görə. Mən sosiska istifadə edirəm. Əlavə edirəm, doğrayıb. Bir de sosiskaları. Üç dənə sosiska patkada var. Məsələn. Toyuq əti daha tez bişir. Belə orta nə boyda deyim, belə qoz boyda da doğrasaz bişər. Eləcə sosiskanı da belə doğrayıram halqa-halqa. Daha sonra üzerine pomidor, biber götürmüşüm. Biber yerine göy soğan, böyle rəngarəng gözünü oxşayan tərəvəzlərdən göy soğan dəstə götürmək olar. Çok güzel olur göy soğanla da. Birinci pomidorları doğrayıb üzerine düzürəm. Ama pomidoru çalışıram biraz nisbətən qabığını soyum ki, baxma, yeməkdə qabıqlı olmasın içində pişəndən sonra. Mən bir dəxildə doğradım. Pomidoru biraz çox götürdüm özüm. Və əsas hissəsi üzərinə çəkmək üçün 4 dənə yumurta, reyhan qurusu, oregano qurusu, tam ağız tamına görə nə varsa və yaxud göy ətlərdən çeşniş, cəfəri. İstiyotu. Pul, biber. Bunu çok seviyorum dadını da, ətrini de. Yumurtaları indi karıştırmak lazımdır. Bir de geçelim. Bir stakan. İki stakan süt. Bir stakan yarım su, bir de 50 gram duru yağ. Karıştırıp tabiye ehmalca əlavə edirəm. Ki üzerine de her tarafına değsin. Çünkü yumurta da var tercihinde. Üstüne de sarı peynir, Holland peyniri zövcə görə seçip veririm sobaya pişmeye. İlk 15 dakikasını ağzına payda çağırıp seçirəm. Ne pişiriyorsun? Çok kadar makarna.
20 dəqiqədən sonra çağızı açıb pişirəsəyəm. Bunun ağzını belə örtdüm ki, üzərindəki peynirlər tez yanıb quruyub pişməsin. Makaron da eyni vaxtda hazır olsun. Ben üzündən götürdüm. Biraz hələ suludur. İndi ağzı açıq qoyuram ki, suyu da çəkilsin. Pişsin. Baxın kızlar, 15 dakikada çeşdi. Bu yağdır. Da burada su, bunun suyu sütlüydü, axı ağ rəngliydi. Görsünüz, şəffafdır. Yağın da bu, hazırdır demək olar ki. Sobadan götürmək olar. Yemeğimiz hazırdır. Makaron şişib, pişib, şişib həm də hündürlüyü qalxıb yeməyin. Görsünüz pişməyin. Makaronlar çox yaxşı pişib. Baxın. Çəkilib hamısı suyu da, sütü də. Çox da dadlıdır, həm yumurtalı, süt dadı gəlir, belə yumurtalı, pendirli, ləzzətli. Buyur, madam. Kaç tipi? Mama da bu madam gəzi. Madam gəzi üçün də? Bağımız. Sen mamiye dedin madam gazel. Sağ ol. Hə dostlar, mən vlogu burada tamamlamaq istəyirəm. İzlədiyiniz üçün öncədən təşəkkürlər. Amma bir məlumatı da sizə çatdırmaq istəyirəm. Öz izləyicilərim topluluq bölməsində, yəni abunəçilərim görüblər bunu artıq. Abunə olmadan izləyənlər üçün paylaşıram. Köməyə ehtiyacı olan, maddi dəstəyə ehtiyacı olan bir ailə var. Ailənin xanımı ağır xəstədir, əməliyyat olunmalıdır təcili şəkildə. İmkanı gücü çatan hər kəsdən kömək istəyirlər. Paylaşıram ki, bəlkə bu məlumat lazımi yerlərə çatar. Buna görə dəstək olmağınızı istəyərdim. Siz də paylaşın. Allah onun timsalında bütün xəstələrə şəfa versin inşallah. Sağ olun, sağlıqla qalın.